Herkese selam, Öznet kanalına hoş gelmişsiniz. Dostlar, bu videoda istedik sizden bir vacib məlumatı bölüşək. Bu daha çox abituriyentləri maraqlandıran bir mövzudur. Hansı ki artıq bütün imtihanlar bitmişdir. Dövlət İmtihan Mərkəzi tərəfindən ixtisas seçimi artıq start verilmişdir və biz dim.gov.az saytına daxil olduqdan sonra elə birinci bölümdə ixtisas seçimi bölməsini seçə bilərik və burada xüsusi bir səhifəyə yönləndirilir. Biz burada bakalavriyat səviyyəsinə qəbul olmaq istəyən abituriyentlərin elektron ixtisas seçimi ərizələrinin onlayn qəbulu bu linka keçid etməliyik. Bəli, linka keçid etdikdən sonra xüsusi bir səhifə açılır. Burada bütün məlumatlar qeyd olunub və abituriyent üçün giriş düyməsini sıxdıqda isə orada hər bir abituriyent öz şəxsiyyət vəsiqəsinin PIN kodunu və şifrəsini daxil etməklə öz ixtisas seçimini, ərizəsini təsdiq edə bilər. Qeyd etmək istərdik ki, sentyabr ayının 20-sinə qədər davam edəcək ixtisas seçimi. Ona görə də abituriyentlərdən tələsməməyi tövsiyə edərdik. Ümumiyyətlə, ilk növbədə mütləq şəkildə hansı ixtisaslara qəbul olmaq istəyirlərsə, həmin o ixtisasların artıq bütün belə deyək də, kodlarını özlərində qeyd etsinlər. Bir məlumatı nəzərinizə çatdırmaq istərdik. Abituriyent.az saytında siz istədiyiniz abituriyent jurnalını sifariş edə bilərsiniz. Onlayn sifariş və satışı ilə məşğuldur bu saytda. Siz həmin o jurnalları sifariş edə bilərsiniz. Onu da qeyd edim ki, burada vacib jurnallardan biri sizə lazım olacaq, yəni keçid ballarıdır 2019-cu il ali təhsil məsələləri üzrə. Baxın, bu jurnaldır. Yəni bu jurnalı əldə etməkdə fayda var. Bu səhifədə həmin bu jurnalı sifariş edə bilərsiniz və eləcə də abituriyent jurnalının 4-cü buraxılışını da tövsiyə edirəm ki, əldə edəsiniz. Həm Azərbaycan, həm Rus bölmələri üçün var. Burada artıq bu ildə, bu il qüvvədə olan qəbul planı qeyd olunub, hansı ixtisaslar mövcuddur, hansı ixtisaslar üzrə müraciət edə bilərsiniz və ödənişli əsaslarla olan ixtisaslarda ödəniş haqqı nə qədər edir, hamısı burada qeyd olunub. Bu jurnalda siz həmin bu abituriyent.az səhifəsinə sifariş edə bilərsiniz və onlayn ödəniş mümkündür. Sadəcə çox asan bir prosedurdur. 2-3 addıma siz jurnalı sifariş edə bilərsiniz. Baxın, burada çox asandır, yəni səbətə əlavə edirik. Səbətə əlavə etdikdən sonra isə, yəni bu zəmbiliniz burada var, bir jurnal var və biz bunu burada artıq nəzərdən keçiririk. Jurnalın dəyəri 6 manatdır, 1 manat 50 qəpik isə poçt haqqıdır və biz onu artıq burada təsdiqləyirik. Təsdiqlədikdən sonra isə burada xüsusi bir əməliyyatın məhfi kodu qeyd olunur, ID-dir və burada artıq bütün məlumatları doldurursunuz. Bütün məlumatları doldurduqdan sonra isə artıq sifarişiniz hazırdır və sifariş verdikdən sonra isə kuryer sizinlə bir neçə gün ərzində əlaqə saxlayır. Bu qədər dostlar, düşünürük ki, bu videoda sizin üçün maraqlı oldu. Bütün abituriyentlərə uğurlar arzu edirik. Ən əsası ixtisas seçimində bu çox sonuncu mərhələ və çox həlledici bir məqamdır. Diqqətli olmağa arzu edirik. Bol şanslar sizə arzu edirik. Tezliklə tələbə adını qazanasınız. Hər kəsə uğurlar. Növbəti videolarda görüşmək ümidi ilə.